bir dənə orijinal, gözəl 3 otaqlı mənzil tapmışam. 126 kvadrat kupçalar Xırdalanın tam mərkəzində. Heydər Əliyev prospekti Grand Marketin arxasında dəyərli izləyicilərimiz. Məktəblərə, bağçalara piyada bir məsafə. Kupçalı 126 kvadrat əşyalı. Keçək bir dənə evlə tanış olaq. Daxil olduğum mənzilə doldu xanımlar və bəylər. Videoda qeyd etdiyim kimi tam mərkəzdə, Grand Marketin yanında dəyərli izləyicilərimiz, bazara 2-3 dönmə, məktəblərə piyada məsafə. Tam mərkəzə, prospekt yolunun kənarında bir dənə gözəl mənzilimiz çıxıb satışa. Orijinal 3 otaq, 126 kvadrat xanımlar və bəylər. Bax, bura əsas giriş hissəsidir. Gördüyünüz kimi giriş hissəsi burada da belə bir şkaf yığılıb, əşyalı satılır. Mənzilimiz əşyalı. Gəl bir dənə orada zəhmət olmasa istəyən bir dənə geniş bir dənə bura göstər, bir dənə giriş hissəsinə var, dəhliz hissəsi. 126 kvadrat orijinal 3 otaq xanımlar və belə. Sanitar qoşaları ayrı-ayrılığında yerləşir. Bir də hamam otağına bax, necə geniş, səliqəlidir. Ayrı-ayrıdır. Xırdalanın tam mərkəzində yerləşir. 2-9 nömrələ məktəblərə, bağçalara, KFC, yeni açılmış McDonald's-a 5 dəqiqəlik piyada məsafə. Bir daha bax, buradan gözəl bir dənə yataq otağını göstər. Prospekt yolda göstərə bilərsən pəncərədən. Zəhmət olmasa bir dənə göstər yolda. Bax, prospekt yolun kənarı, görürsünüz ora, bir də yaxınlaşdır. Bax, bazarın qarşısı, köhnə bazarın qarşısı, məktəblərə gedən yol. Tam mərkəzdədir xanımlar və bəylər. Orijinal 3 otaq evi istəyirsiniz. Bax, burada 3 otaq ev. Burada yerləşir gözəl yataq otağımız. 3 otaq, 126 kvadrat kupçalı, ipotekaya yararlı xanımlar və bəylər. İpotekaya yararlı. Burada yerləşir bizim gözəl, geniş qonaq otağımız. Dəyərli izləyicilərimiz, əşyalı satılır, ipoteka yararlıdır, 126 kvadrat. Keçə bir dənə mətbəxi də göstərmişsə, mətbəximizi gördüyünüz kimi geniş, səliqəli mətbəx hissəsi var. Xanımlarımız nə sevir? Mətbəx geniş olanda. Xanımlar və bəylər, mətbəxdən eyvana çıxış var. Eyvanda göstərəcəm sizə. Bir dənə eyvanla tanış olaq, zəhmət olmasa. Bir dənə geniş eyvanı var. Bir dənə gəl bura. Buna bax. Sistemi kombidi, 2 sürətli lifti, suyu, qaz, işığı, bütün kommunalları mövcuddur. Buna bax, eyvana bax. Yekər. Bir dənə buradan panorama göstər. Bazarın qarşısını göstər. Tam mərkəzdə. Mərkəzdə vaxtınız da mərkəzdə. Xanımlar və belə ipoteka yararlıdır. 126 kvadratdır. 126 kvadrat. Orta mərtəbə, orta blok əşyalı. Start qiyməti 195 min manatdır. İnşallah real alıcı olsa endirim olacaqdır. Xırdalanın tam mərkəzində yerləşir. Səhifədə nömrə var. Əlaqə saxlaya bilərsiniz. Səhifəni takip eləməyi unutmayın. Sağ olun, var olun.